Ədalət də gerçəkdir. Allah yoxdur gecə. Zülüm zalım əli ilə haqqı boğduğu gecə. Tunç zərihli ilanlar haqqımızı nə anlar? Həqiqəti yalanlar küy gözündür gecə. Kimə deyim dərdini? Qəsibgar namərdə mi? 70 ilin dərdiqəmi gözdə vaxtı o gecə. Analar amanın. Sinələr oldu şan-şan. Şəhidlərin qanından şimşək çaxdı o gecə. Qara geydi bu vətən. Yox hayına bir yetən. Həyata hamiləykən ölüm doğdu o gecə. Nə deyək bu vəhşətə? Bu zülmə, bu dəhşətə? Allah bu misibətə necə baxdı o gecə? Şəhidlər xiyabanı. Dilə gəlir məzarlar, axı biz neyləmişdik? Dilə gəlir məzarları seyr edən solğun üzlər, nəzərlər. Axı biz neyləmişdik? Bu ittiham, bu sual, şəhidlərin birləşən hər yasında səslənir. Fərizənin, ilhamın hər dilində səslənir. Axı biz neyləmişdik? Bu ittiham, bu sual. Məktəbli Larisanın qara lentə tutulmuş partasında səslənir. Axı biz neyləmişdik? Günahsız qurbanların baş daşında səslənir. Onların yetim qalan körpə balalarının dünyadan haqq istəyən göz yaşında səslənir. Axı biz neyləmişdik? Bu ittiham, bu sual, bağrına dar çəkilən qocaman bir millətin dodağında səslənir. Sərbəti talan olmuş, düz sözü yalan olmuş. Böyük bir məmləkətin göy gölündə səslənir, şah dağında səslənir. Axı biz nə eləmişdik? Bizim əlimizdən çoxdan alınmış. Haqqı bu dünyaya bildirdi onlar. Millətin qəlbinə qəsdən salınmış qorxu iblisini öldürdü onlar. O gecə dağlardan inən sel təki, qəzəbdən köpürüb daşdı millətin. O şənbə gecəsi ürəyimdəki qorxu hasarını açdı millətin. Bu ölüm, bu qırğın dərs olsun bizə. Deməyək, boş yerə candan keçdilər. Onlar şəhid olub millətimizə cəsarət dərsini təlim keçdilər. Gəlin ölçə bilək xeyri ziyanı. Bəzən əvəzidir on qış bir yazı. Bizim şəhidlərin müqəddəs qanı, bəlkə də behidir sabahımızın. Yaman dözümlüdür, o da kül atır. Hər zülmə cəfaya dayanır millət. Soyula soyula osur yatır, qurban verə verə oyanır millət. Xəyal bir çiçək də bitirə bilməz. Bugündən sabaha körpü salmasa, azadlıq ağacı bar verə bilməz, şəhidlər qanıyla suvarılmasa. Onlar sübut etdi hər qara zülmün, əli uzunsa da ömrü gödəkdir. Xalqın azadlığı sabah bir gün şəhid yarasından göyərəcəkdir. Şənbə qeyrəsində gecikdi səhər. Zaman itirmişdi o gün sağ solu. Ömründən keçərək keçdi şəhidlər bir qanlı gecədə min illik yolu. O şənbə gecəsi yıl qalxdı birdən. Közü üstündəki külü üfürdü. Babək fərəh ilə qalxdı qəbirdən. Hər igid gözündə özünü gördü. Gəldi ürəkdəki arzular dilə. Silahı məhəbbət, son sözü vətən. Şəhidlər göstərdi ölümləri ilə, ölüm aşağıdır vətən eşqindən.
nifrete çevirdi bakışlarınız. Dondu sevkilerde nakışlarınız, zulmete garp oldu baştaşlarınız. Namusun gayretin adı şehitler, dünyanı heyrete salar oldunuz. Azadlık odunda yanar oldunuz, küçük yüreklerde. Adımız dolaştı bütün dünyada. Çoxdakı ağrımız qara yazıldı. Bizim şəhidlərin tökülən qanı haqqın kitabında imzamız oldu. Baxıb sinələrdən axan al qana, buludlar kişnədi, göy qan ağladı. O şəmdə gecəsi vətən başına elə vətən qoyda qara bağladı. Dözdü böhtana da, dözdü şərə də, yedi şəkər kimi hər dərdi xalqı. Azadlıq yolunda ölümlərə də hazır olduğunu göstərdi xalq. Azadlıq verilir, alınır, dayan. Onun elçisidir ölüm, qan qada. Ölümə cəfaya hazır olmayan millət hazır deyil azadlığa da. Yalın əllər ilə tanklar üstünə atılan cavanlar, eşq olsun sizə. Siz təsdiq etdiniz azadlığın da halal olduğunu millətinizə. Şəhid rütbəsinə qalxan cavanlar, sinəsi hər zülmə qalxan cavanlar. Tarixdə tarix tək qaldı o gecə. Tarixdə tarix tək qaldı o gecə. Qəlbimi boşaltdım, çəkdiyim axda. Nəğmədə hər xalqın kökü var yəqin. Şəhid fəryadından ulu seyyahdan təzə bir güşə də açılar yəni. Həmin o güşədə ana naləsi. Analar hönkürər, gəlinlər ağlar. Həmin o güşədə qəm şəlaləsi axıb qəlbimizdən haqqı soraqlar. Həmin o güşədə güllə səsləri. Tarın pərdəsində qəm nəfəsləri. Həmin o güşədə zülmün tüğyanı, haqqın, həqiqətin zülmə üsyanı. Tarzən, bas bağrına sən qoca tarı. Bu təzə güşədə çal, sənə qurban. Şəhidlər qanına boyanan səsi Zabul seygahına sal, sənə qurban. Pərdələr qoy təzə güllər bitirsin. Şəhid anasına təsəlli versin. Haqqın fəryadını dilə gətirsin. Təzə yaratdığın hal, sənə qurban. Asla çal, qardaşım, asla çal, qarın. Pərdələr bu aha amanət özməz. Təzə güşədəki səs bulunları günahsız tökülən bu qana dözməz. Bizim ən fərəhli şad günümüzdə, hər bir toyumuzda, düynümüzdə, qərənfil əllərdə çıraq vardı. Sevincə, şadlığa ortaq olardı. Biz hardan bilərdik? Biz hardan bilərdik 90-cı il şadlıq yaraşığı qızıl qərənfil şəhidlər qəbrini qucaqlayacaq. Bizim dərdimizə ağı deyəcək. Bu göylər dözmədi insan ahına. Baxanda gözlərim qan günahına, bu vətən dediyim haqq dəryahına, qərənfil yağışı yağır ilahi. Bu odlar yurdunda qəm sındırmağa, bu axan qanları dayandırmağa, bu yatmış ruhları oyandırmağa, qərənfil yağışı yağır ilahi. Demə vətən baxdı oğul qanına, əhsən bu torpağın bu isyanına, müqəddəs şəhidlər xiyabanına. Qərənfil yağışı yağır ilahi. Odan yaranıb odlar diyarı. Arzular ürəkdə qalmasın barı. Müqəddəs torpaqdan gəl bu ruhları. Çağır dərgahına, çağır ilahi. Qərənfil yağışı yağır ilahi. Şəhidlər qoymadı ensin bu bayraq. Hər dalğası bir şəhidin ruhudur. Vətən iman yerim. Vətən inancım, bu vətən savaşı xalqın ruhudur.
qanı bu torpağa qaçışan şəhid. Xudayar səsində vətən sözüsüz. Qarabağ uğrunda təkcə şəhid yox, həm də Qarabağın artıq özüsüz. Bayraq kölgəsində şəhid məzarı. Bundan müqəddəs yer tanımıram mən. Vurulsam, yıxılsam, yaram qan versə durub savaşaram. Tanı, buyam mən. Qan sızan yarandan öpərəm şəhid. Öpərəm boş qalan çəkmələrindən. Önündə diz çöküb baş əyirik biz. Can verib, can verdiniz daşa torpağa. Torpağı uğrunda can verən şəhid. Qanı bu torpağa qatışan şəhid. Bizə haqqınızı halal eləyin. Bizə haqqınızı halal eləyin. Şəhidlər xiyabanı xalqımızın and yeri. Şənbə gecəsi isə qatillərə nifrət gecəsi kimi yaddaşlara həkk olunur. Ey torpağımız üçün torpağa dönən şəhidlər, ruhunuz xalqımıza duacı olsun. Müstəqillik uğrunda mübarizə başladı. Bu baxımdan 20 yanvar Azərbaycan tarixində yeni mərhələ açdı. Bu bir həqiqətdir ki, o gecənin zülmətindən, qanından səadət, xoşbəxtlik, istiqlal, azadlıq doğulurdu. Zaman sübut elədi ki, o gecə odlar yurdunu oda atəşə bələmiş, qırmızı və qaranın içindən ağ gün boylanırdı. 20 yanvar bizim təkcə faciəmiz deyil, həm də xalqın sınaq və özdə qaydışı oldu. Qoy ölüm sevinməsin, qanlı əllərini qoynuna qoyub məqam gözləməsin. Bugün sıralarımıza yeni ilhamlar, fərizələr, varisalar, azərlər, ülvilər qatılmaqdadır. Bu igidlər xəcalətdən qapqara yanmış qanlı şəmbənin gözləri içinə vüqarla deyəcəklər. Biz insanlığı əzabdan və qandan qurtaracaq, bu yurdun bütövlüyünü qorumaq üçün candan keçənlərin əvəzinə doğulanlarıq. Bizi səni qurğuşun və ölüm qopan gecən yox, torpağı, qan rəngli çiçəkləri, suyu, havası ilə insanlığı yaşatmağa qadir olan vətən doğub. Anamızın adı da, bizim andımız da Azərbaycandır. Anamızın adı da, bizim andımız da Azərbaycandır. Bu iki qərənfillər boynu bükük, küskün deyil artıq. Bütün güllər kimi qərənfil də xarı bülbül qoxuyur, xarı bülbülə bənziyir. 20 yanvar uzun illərdən sonra qəhrəmanlıq, milli qürur, əzimkarlıq ruhuna dönüb. Qərənfildən xarı bülbülə gedən qəhrəmanlıq yolu kədərlə yanaşı bu ilki qərənfillərlə həm də qürur paylayır. 2024-cü ilin 20 yanvar faciəsini yeni tarixi reallıqla, xilaskar Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə Müzəffər Azərbaycan ordusunun tarixi zəfərlərə imza atdığı bir zamanda anırıq. Artıq bundan sonra təqvimdəki bütün matəm günlərini alınacaq, qürurlu, sarsılmaz bir xalq olaraq anacağıq. Biz bu yolun dönəndə qərənfil səmişik. Sabahında xarı bülbül böhrəndi. Artıq o qanlı gecədən sonra sinəmizin zəfər adlı mərhəmi var. Sinəmizə çəkilən dağların qisasını alaraq, canımızı ağrıdanların canını aldı Azərbaycan ordusu. Bu şanlı zəfərdən sonra bağrımızdan zorla qoparılan torpaqlarımızı geri qaytardır. İstiqlal şəhidlərimizin sərəfləri kimi. Vətənin şəhid övladları, sizi qoynuna alan yumruq boyda torpağınız varsa, siz ölməzsiniz. Tarix yaşadıqca siz yaşayacaq, bu vətənin hər qayasında qeyrət, hər daşında ar olacaqsınız. Bu yurtda yeni bədənlərdə, eyni ruhda doğulanlar dolaşacaq. Vətən olub vətənləşən, qan olub bayraqları bayraq edən, mavi səmalara yüksələn Azərbaycan deyə hökm edən bayraq olacaq. Siz heç zaman ölməyəcək. Bayraqları bayraq edən üstündəki qan, torpaq uğrunda ölüb vətəni vətənə olacaqsınız. Daha torpaq eşitməyəcək mərmi səsi, güllə səsi. Lalədən, qərənfildən qan damlamayacaq daha. Daha analar övlad həsrəti çəkməyəcək. Qız gəlinlər qara bağlamayacaq. Daha nişanlı qızlar gildir-gildir gözyaşı tökməyəcək. Səhəri yeni bir şəhid xəbəri ilə açmayacaq. Hansı yara sağalmadı ki? Mərhəmi torpaq bucağı olan vətən var. Tarix yaraları, qanla yazılmış izləri unutmaz. Öz daş yaddaşına həkk edib daşlaşar, tarixləşər.
torpaq üçün nəfəs olan ey şəhid qardaş. İndi yaşayan, yeni dünya quran, ayaq bastığımız torpaqlara kök salıb həyat olan sizsiniz. Biz gördük, ey şəhid qardaşlarım, canından keçib torpağa can olanları, zəfər çələnglərini, əbədiyyət uğurlarını. Sizlərsiniz öz bağımıza keşik çəkib bağban olan, torpağı qərənfillə, lalə ilə adlandıran vətən oğulları, qeyrət simvolları. Bir dəfə can verib, hər zaman yaşayan, ey şəhid qardaşlarım. Bizi qoynuna alan yumruq boyda torpağımız varsa, biz ölmərik. Yağış ətri gətirən küləklərə qoşulub, vətənimizə torpaq kimi səpilərik. Hər qayasında qeyrət, hər daşında ar olarıq. Bəlkə vücudumuz himni doğalı boxuya. Minlərlə can qurban olsa da, sinəmiz hərbə meydan olsa da, sən hər zaman üç rəngli bayrağınla məsud yaşayacaqsan, ey vətən.